Bura hansı məntəqə idi? Məntəqə Şəhnəvaydı. Meydanı Şəhnəvaydı. Rüberuyə Rüberuyə Qonaristan şəhəri də. Məsələn indi bağın çadırı yoxdur. Aha. Kim yetirir də? Maşında yatıram da, maşında. Bə. Evləriniz nə vəziyyətdədir? Evlərdə ki vallahi də tökülüblər. Görsən, tiqələ izatlar hamısı dağılıbdır və təmirə niyazlar vardı. Yəni bu vəziyyətdə evlərdə qalmaq olmaz. Necanlıq dəyəri yox. Çünki etminan yoxdur. Üç uşaq ilə 2 gün budur bax. Rədaqidaş. Səsəxin dalında qalmışıq Leylondan. Bəzi neçə gün bir dənə çadır almışıq evdən qorxa-qorxa. Özümə mən patı götməsədim, bir nəfə gəlib mənə dindirmədi bu da patım var, gəl maaşım var. Yoxumdur. Nə bir şey. Bu yerdən qaçmışıq. Bir dənə qaşıq da paymamışıq. Neçə gündə çölləydik. Neçə şey gəlmişəm Barha Hilalə mənim qabağım. Demişəm mənə bir dənə çadır ver, mənə bir dənə buxar bərqi ver, DPS də yoxdur. Deyib Şəhristandan qaşıya çinə. Şəhristanda kim? Yox mənim familiyam olsun. Mən xalqın evində nəcə qalım? Xalq mənə bir gün qəbul eləyir. İşte uşağına 2 gün axıda bir dənə çadır almışam. Heç sat yoxdur da. Neçə gündə çölləydə qalmışam, heç sat yoxdur. Ay fermanlar, kolda xoy bilir ha. Xamasına baf tüfəsudadır. Fermanlarımız zəhmət çəkməyəcək. Pəncərəsindən baxsa küçənin vəzin görər. Bir orqan o küçəyə girmir. Evim də uçubdur. Bir nəfər o küçəyə girmir. Dora baf tüfəsudadır kullən. Kullən uçub, valla. Kacay babam biydi, heç də rahmet yoxdur, baxanımız da yoxdur. Sözümüzdə heç yoxdur. Eyni də bu, ancaq xamasılarıdır. Bir orqan gəlib xamasılara. Yox, yox. Zişavlayılıyam, o gündən bu yana zişavlayılıyam, ürəyim yoxdur, gedəm gətirəm. Adam qovxur. Həbən təbəqət doğumunda özü silkələnir, bətər silkələnir. Mənə öz saxmanım çubuda küllə, bağışı dəmirə küllə. Az qayıqla gəyir. Adam qovxur deyə töküldü var. Həsləzələr var cinəndə. Bir rüt gəlib bu. Saat 4 idi, 3 idi. Andem. Nahan gəldi. Biz bir rütdədir. Sevimiz Behtaşdaydıq. Uşaqlar qaçdı dedim, nə olub ki, siz yenə gəldi. Ya, Behtaşlı dedim, Behtaş şəraitiz nəzir? Behtaş şəraitimizi əlhəmdülillah, qəşət. Sevimiz Behtaşdaydıq, məhsəncin açıblar, 20 dənə Sevimiz Behtaşlımız var. Maidəçi, o qəşətdir. Amma burada indi mənim özümün şəxsən, bir dənə 3 yaşında uşağım var, bir dənə buxar bərqi ilə cavab verməyib. Vaqiət cavab vermir. Bir dənə bərqi buxar verirlər, bala buxarıdır. İşləyirik. Elə işləyirik. İşləyəndə də səddimə əvvəl qoymur. Da hamısın mərdum verir, dövlət verir. Dəsuruşluq eləyirsən, bir dəsə alam, məndən götür, mən deyim də oğlan. Dəsuruşluq eləyirsən, xoğun hər nöqtəsini saxlayırsan, şəhətdarı ilə bir GPS bağlı getirir. Tərəzin gör 5-10 gün keçindir də şəhərdə. Ay yaşa. Ay səyyid. Buxarı, bəcin, ay bu torabdan veriblər. Ay səyyidiniz adından veriblər. Əsas heç orqandan bura gəlmir. Fəqət idarə bəq bura gəlib. Heç orqan bura gəlmir. Sağ ol, danışıbla gəlib. Qalmışam Qurandan dostun məsciddə gedirəm qalıram. Bir 3 xanəvada qalmışıq məsciddə. Məsciddən də ötürülür eşə qalmışam. Özüm də Quranan dosun qolum gəlmir. Nə qışlarım gəlir, nə qolum gəlir. Qalmışıq soğuğun qabağında. Fəqət dərxasımız odur. Rəhbərimiz köməli ilə. Evlərimiz uçulub, qalmışıq küçələrdə. Evim də onun dosundan ilələnmə. Çağımız yox düşmədən. Vəssalam. Evim də uçur. İmam zamanın dosu gəlin yedin evimə də. Deyirsən, apam evimi göysədim biləzə. Evim Quranan dosun duvarlan. Belə ay yılıbdır. İndi bir də zəlzələcəsə mənim evim yıxıldı. Mən qaldım da bax. Amma bizim çadır döşürük, bir də soğuqdur. Çadır vermirik, Allah. Çadır da vermirsiniz. Deyirəm, bizim də əlan uşaqların maşında dolanır. Onun maşında kralıqı saxlayıb orada. Çadırımız var. Nə çadır versiniz? Kollu şəhristanlardan pəxş elə, babullah xaicin. Kollu şəhristanlarda tireli-tireli gəliyib. Bax, bir hamısını depə eləyibdir. Ağa, orada gəyirik qapıya, bizi suluyurlar, vırırlar, batırırlar. Gedin, ve bir tane çadırı bize çok söylüyorlar. Bağışla, ne bizim başımızda çaban uşaqlara? Gel. 5 gündür maaşında yatırır. Bir tane çadır verin. Gəlin də, gəlin. Gecə burada qalacaqsınız. Bəli, əmniyyət yoxdur da. Gecəni qorxuruq evdə, əmniyyəti yoxdur evimizin. Vallahi belə gedirib oyuna gedir. Bizim məhzət gəl maaşımızdır. Ay məhsulunu götürəm. Allah İran cəmatim bizə çox görməsin. Adam vardı 85 yaşı və qoca xanımdır. Qalıb indi əlindir qızı ilə... Qapıda işte Leylon qurubdur, çadır bile lanet vermirlər, qəza vermirlər, azuqa vermirlər. Alın gedin rəbətdə kullan küçələrə baxın, qoca adamla, qafilisi adamla da yoxdur.
da dana yetişir. Məhsulları da gəlir, əsli xiyabanlar da filmlərin götürülür, gedirlər, deyirlər yetişir, amma yetişən yoxdur. O adamlar yetişirlər ki, kullanan kəmflərdə öz adamlarına pənaf veriblər, yer veriblər. O bizim şəxsi çadırlarımızdır. O bunlar ki, bədbəxt adamlardır. Əslən, yəni 5-10 dənə Hilal Əhmənin çadırını atıblar, bura gediblər. Yəni bir Hilal Əhmənin odur, qrub ərusunda arıba, bir gəlmirdi ya, bir belə cəmaat burada ölübsüz, qalıbsız. Nümayəndə hamıdan gəlirdi, rəy kəsb edirdi, amma indi yoxdur. Hələ indi tələsə də yazıblar ki, nümayəndə qorxudur.